dil dadağım tarçaman Qarabağ, Qarabağ zan Qarabağ ana yurdum. Hey Qarabağ zan Qarabağ ana yurdum. Çamanlərdə gəzir Vaqifin şux gözəli. Bu çəmənlərdə gəzir Vaqifin şux gəzəli. Ay ruhunu burdan alır Natamanın qəzəli. Ruhunu alır suların hər zaman Qarabağ. Danışan dil dodağın tərcaman Qarabağ. Qarabağ can Qarabağ ana yurdun. Ey Qarabağ can Qarabağ ana yurdun. Bu da yan tepkisinde okur, bu da yan tepkisinde. Hepsi yok he. Bu da yan.